Her verilen suala gene de bu kaydır bizim auditoriyanın kimliğine, bizim kimliğimize, hansı mövzuda gedir söhbət, harda gedir söhbət. Yer var ki orada elbet ki lazımdır. Yer var ki orada hansısa formada saxlayıb sonradan cavab vermiyorlar. Yer var ki o sual verene deyirsiniz ki lütfen suallarınızı sonra verersiniz. Yer var ki deyirsiniz ki bu bizim mövzumuza aid olmadığına göre bu suallara burada cavab verilmeyecek. Gələn yığıncağımızda, gələn seminarımızda bu haqda mövzu olacaq və orada bu sualınızı bu sahənin mütəxəssisinə verə bilərsiniz. Yəni, çox yerindən asılı olaraq olan bir məsələdir.